Əvvəla bütün futbol ictimaiyyətini 2016-2014 çempionatının başlamasına təbrik edirəm. Bilirsiniz ki, həmişə ilk oyun ağır olub. Yəni istər-istəməz bilmirsən rəqib hansı hazırlıq keçib. Heyətinə bələd olmursa, ona görə də biraz Azal haqqında o qədər də məlumatımız yox idi, amma ilk növbədə birinci turdan komandanın qələbəsi lazım idi. Komanda bilirsiniz ki, Çempionlar Liqasından sonra, uğursuzluqdan sonra öz oyunu, öz adını, öz imicini qaytarmalıdır. Bunu işdə də, yöndə də iş gedirdi. Çatışmamazlıqlarımız çoxdur. Hələ ki, xəttlər arasında əlaqələr hələ ürək açan deyil, amma qələbə sevinci bizi sevindirir. Oyunda epizodlar vardı ki, hansı ki bizi sevindirir, amma yenə də çatışmamazlıqlarımız hələ ki var. Çox sağ ol. Onun başqa funksiyası var. Açığı onun da Melvin'de bizim komanda uyğunlaşmasına zaman var. Ona göre ikinci sene ortalarında bıraktık ki komanda uyğunlaşsın. O cümleden de Ernest'i biz ikinci sene bıraktık ki komanda uyğunlaşsın. Hele ki komanda tam uyğunlaşmıyorlar. Düzdür, bizim bütün hücumlar cinahtan olduğu için biz Bahadır'ı üstünlüğü vermişdik bu oyunda. Ve onda bəhrəsini gördük. Bahadır bugün en ideal formasındadır deyirdim. Melvin'e gelince Melvin'in tamamıyla oyun üslubu başkadır. Biz bu oyunda başka şey fikirləşirdik ama hala ki komanda uyğunlaşmadığı için hala ki problem yaranır.